Salam, Bakı şəhəri Xətai rayonu 24 saylı tam orta məktəbin fizika müəllimi Bağırova Aynürə. Siz artıq öyrənmisiniz ki, sürtünmə nəticəsində cisimlər elektriklənir. Məsələn, şüşə çubuğu ipək parçaya sürtdükdə hər iki cisim, həm ipək parça, həm də şüşə çubuq elektriklənir. Çubuq mənfi, ipək parça müsbət yüklənir. Cisimlərin yüklənməsini laboratoriya şəraitində öyrənmək üçün elektroskop və elektrometr adlanan cihazlardan istifadə olunur. Bu dərsimizdə biz məhz bu cihazlardan danışacağıq. Cisimlərin yüklənməsini laboratoriya şəraitində müşahidə etmək üçün istifadə olunan ən sadə cihaz elektroskopdur. İş prinsipi yüklənmiş cisimlərin qarşılıqlı təsiridir. Elektroskopun əsas hissəsi ucuna nazik kağızdan və ya alüminium falqadan hazırlanan iki yarpaq yapışdırılmış metal çubuqdan ibarətdir. Çubuq dielektrik tıxacdan keçirilib cihazın gövdəsində yerləşdirilmişdir. Gövdə iki tərəfdən şüşə ilə örtülüb. Yüklənmiş cismi metal çubuğa toxundurduqda, çubuq və kağız yarpaqlar eyni adı yüklə elektrikləndirilən lentlər bir-birindən itələnir. Elektroskop nə qədər çox yüklənərsə, lentlər daha böyük bucaq altında meyil edər. Sadə elektroskopu siz özünüz də hazırlaya bilərsiniz. İndi sizə təqdim olunan videoda siz bunu necə etmək lazım olduğunu öyrənəcəksiniz. İndi isə cisimlərin elektriklənməsini laboratoriya şəraitində öyrənmək üçün digər cihaz olan elektrometrlə tanış olaq. Elektrometr cisimlərin elektriklənməsini və elektrik yükünün xassəsini araşdırmaq məqsədi ilə elektrometr adlanan cihazdan istifadə olunur. İş prinsipi yüklənmiş cisimlərin qarşılıqlı təsiridir. Tərpənməz keçirici bir çubuğuna iki metal əqrəbi birləşdirilmişdir. Əqrəb xarici təsirlərdən qorumaq üçün iki tərəfi şüşə ilə örtülmüş üç gövdəsində yerləşdirilib. Metal çubuq gövdədən 4 rezin tıxac ilə izolə edilir. Gövdənin aşağı hissəsinə bölgülü şqala və yerlə əlaqələndirilən sıxac bərkidilmişdir. Elektrometrin metal çubuğuna müsbət elektriklənmiş cisimlə toxunduqda həm çubuq, həm də metal əqrəb eyni müsbət yüklə elektriklənir və əqrəb çubuqdan itələnir. Elektrometrin metal çubuğuna mənfi elektriklənmiş cisimlə toxunduqda həm çubuq, həm də metal əqrəb eyni mənfi yüklə elektriklənir və əqrəb yenə də çubuqdan itələnir. Əqrəbin meyil bucağına əsasən elektriklənmə dərəcəsini müəyyən etmək olur. Meyil bucağı nə qədər çoxdursa, əqrəb və çubuq bir o qədər böyük elektrik yükü almış olur. Gəlin elektrometrlə maraqlı bir təcrübə aparaq. Elektrometrin çubuğuna elektriklənmiş cismi onu toxunmadan yaxınlaşdırmaqla da elektrometri yükləmək olar. Buna sadə təcrübələ inana bilərik. Araşdırma 2. Elektrometrlə hansı hadisəni araşdırdınız? Təchizat. Çubuğuna içərisi boş metal sifara qeydirilmiş elektrometr, şüşə çubuğu, ipək parça. İşin gedişi. Elektrometrin sferasına müsbət yüklə elektriklənmiş şüşə çubuğu toxunmadan yaxınlaşdıraq və əqrəbin vəziyyətində baş verən dəyişikliyi izləyək. Göründüyü kimi elektrometrin əqrəbi yüklənib, amma şüşə çubuq elektrometrin sferasına toxunmadan elektrometri yükləyib.
Yüklənmənin səbəbi belə izah olunur ki, müsbət yüklənmiş şüşə çubuğun elektrik sahəsinin təsiri ilə çubuq və əqrəbdəki elektronlar sferaya doğru axır. Nəticədə çubuq və əqrəbdə elektron çatışmazlığı yarandığından hər ikisi müsbət yüklənir. Ona görə də əqrəb çubuqdan itələnir. Elektrometr yüklənmənin olduğunu qeyd edir. Cisimlərin toxunma olmadan elektriklənməsi təsirli elektriklənmə və ya elektrostatik induksiya adlanır. Deməli, elektrometr vasitəsilə biz elektromaqnit induksiya hadisəsini müşahidə edib öyrənə bilirik. Beləliklə, bu dərsdə öyrəndik ki, cisimlərin elektriklənməsini müşahidə etmək üçün elektroskop adlanan cihazdan istifadə olunur. Elektriklənməni və həmçinin elektrik yükünün xassəsini öyrənmək üçün isə elektrometr adlanan cihazdan istifadə edirlər. Hər iki cihazın iş prinsipi isə elektrik yüklərinin qarşılıqlı təsirinə əsaslanır. Beləliklə, dərsimiz sona çatdı. Sağ olun.